Hər vaxtınız xair əziz izləyicilər, dostlar. Yenidən Qarqığaqtayıq, yenidən sizə gözəl villa təqdim edirəm. Bu əralar çoxlu villalar çəkir, tələbat çoxdur. Həm villalarla maraqlanır, daha çox. Deməli, Qarqığaqtayam. Bu villa dənizə ən yaxın villalardan biri sayılır. Kompleks şəklində 3 dənə villadan ibarətdir bura. 3 dənə villadan ibarət olan bir kompleksdir. Bura maşın girişidir. Hər villanın baxın belə E park yeri var. Bizim satışda olan villa ortadakidir. Çox uyğun qiyməti var. Bu villa məsələn inşaat vaxtı alınıb və üzəri biraz fərqli şəkildə, özü istədiyi kimi dizayn, görüntü verilib bura. Bu villa isə standart inşaat şirkətinin tikdiyi kimi satılır. Deməli buranın ərazisi 1300 kvadratmetrdir. Hər villaya hardasa 400 kvadratdan çox məsafə düşür. 4 otaqlı villadır. Baxın, burada bizim villamızın maşın park yeri idi. Orada qəşəng yaşıllıq ağaclar, banan ağaçları əkilib. Qarşıda öz şəxsi hovuzu var, dəniz mənzərəsi var. Bax belə əziz dostlar, dənizə məsafə 1 kilometr yarım, 2 kilometr. Yəni maşınla 3-4 dəqiqəyə karkıcaqdasınız. Belə. Bu isə binanın sertifikat, yani iskan alındığına dair ada parsel filan yazılıb. Yani dövlət bu burağı yoxlayıb, qəbul edib və bura texniki pasport verib. İskan texniki pasport demək idi. İndi isə villanın içərisinə daxil oluruq. Çox gözəl, sadə, qəşəng bir villadır. Ağ abbaq, ürək açan şəkildə dizayn edilib. Əlavə heç bir şey yoxdur. Sağda böyük bir salonu var. 1-ci mərtəbədə 2 otaq, yuxarıda da 2 otaq var. Bu növbəti otağımızdır. Sol tərəfdə burdan hovuza mənzərə var və otaqda kondisioner, Siemens markalı inverter ekonom kondisionerlərdir taxılıb, məhz Siemens markası. Bura isə salondur. Salondur, geniş salondur. Binanın oturma alanı hardasa 350 kvadratmetrdən yuxarıdır. Övüz istəmi 250 kvadratmetrdən yuxarıdır. Burada da böyük süyünən qış kondisioner, simes, beyaz əşya deyilir Türkiyədə, yəni texnika, soyuducu, paltaryuyan, qabıyan və s. Sadəcə qalıb mebellər alıb burada yaşamaq. Buradan isə bütün villalarda olduğu kimi hovuza çıxış var. Bəli, bura biraz villa birinci mərtəbədə önündə villa tikilir, qapanacaq, amma ikinci mərtəbədən çox gözəl dəniz mənzərəsi demək olar ki, həmişə qalacaq. Burada üçbucaq şəklində qəşəng hovuz. Balaca deyil. Bu tərəfdə ağaclar, bir neçə dənə banan ağacı. Və burdan aşağıda nərdivanla aşağı enə bilərsiniz və 5 dənə ağac əkilib, özünüz də burada balaca nələrsə əkib biçə bilərsiniz. Yer var. Bu da villamızın qəşəng görünüşü, modern stildə, nə çox böyükdür, nə balacadır. 4 otaqlı villa. Əsas odur dənizə yaxın, mənzərə var. İnşat şirkəti çox məşhur, tanınmış inşaat şirkətidir. Məhəmmətlərdə, Qarğacaqda çoxlu binalar və lüks villalar tikir. Burdan da dostlarımızdı, yaxın, onları salamlayıram. Çox vaxt izləyirlər bizi. Sağ olsunlar, belə gözəl binalar, villalar tikirlər. İndi isə yavaş-yavaş yuxarı qalxıram. 2 otaqda yuxarıdadır bizdə. Al, böyük bir listurasa bilərsiniz, qəşəng. Və sol tərəfdə üçüncü otaq ayrı sanuzul var burada. Və 2 dənə balkona çıxışı var. <laughs> Burdan balkona çıxaq. Villaların balkonları çox gözəl olur, böyük olur. Çox sevirəm belə böyük balkonları. Burada baxın kran var, yumaq üçün, təmizləmək üçün. Və bu da mənzərə. Bura qarqacaqdı. Dənizə çox yaxındır burdan. 1 kilometr yarım, 2 kilometr məsafə. Böyük balkon. Dağlar, dənizlər. Bir azdan gün batacaq, saat hardası 6-dır. Balkonda oturub gün batımını rahat seyredə bilərsiniz. Qala görsənir, Alanya qalası biraz dumanlıdır deyə bağlıdır. <laughs> Arxa tərəfdə dağlar. Və çox sakit, gözəl bir yerdir. Qonşu bu, bu villa satılıb. Digər villa dediyim kimi çoxdan satılıb. Orda artıq yaşayış var. Bu villada təcili olaraq satılır. Deməli, əziz dostlar, bu villanı alsanız Türk vətəndaşlığımıza sənəd verə bilərsiniz, vətəndaşlığa uyğundur. Yəni bu villa sahib olursuz, birbaşa Türk vətəndaşı ola bilərsiniz. Qiyməti çox yaxşıdır. 560.000 avro. Mən yəni son dövrdə çəkdiyim ən ucuz villalardandır, həm də vətəndaşlığa uyğun olan ən ucuz səviyyəli, səliqəli villadır. Burada da çox böyük salonlu var. Qara rəngdə dizayn edilib seramikayla gəşəy. Yəni bolaca gözəl 4 otaqlı villa istəyirsinizsə, Alanyada dəniz mənzərəli, yaxşı inşaat şirkətindən, qiyməti də uyğun olsun deyirsinizsə, 560.000 evro bir az bazarlığı var. Bu villanı əlaqə saxlayırsınız məndən. 1 həftəyə, 10 günə tapu alırıq, sənədini alırıq və həmin dərhal vətəndaşlığa baş vururuq və bir neçə ay sonra siz artıq həm də türk vətəndaşı olub öz gözəl villanızda həyatınızı davam etdirə bilərsiniz. Belə əziz dostlar, bununla da 25 sentyabr Qarqacaqdan olan videomu yekunlaşdırıram. İnşallah gələn videolarda görüşmək ümidiylə sağolun, var olun.